Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Bu günləri sizə Xırdalanda Megastore-un arxası tərəfdə olan gözəl evimizi təqdim edirik. Evimiz 13 mərtəbəli binanın 4-cü mərtəbəsindədir, 62 kvadratdır. Və sənədləşmə satıcı tərəfindən yerinə yetirilir. Çox geniş evdir, təmirli evdir. Bütün lazım şərait qurulub evdə. Mən sizə həyət sahəsində göstərdim. Baxın, həyətdə gördüyünüz kimi dükan, salonlar və s. bütün yaşayış obyektləri var. Əsas yola tam yaxın yerdədir. Əsas yolun üstündədir. Geniş parkovkası var, həyəti var. 13 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. İndi isə evin içərisində keçək, məhz ətraflı evlər tanış edin, mənzillər tanış edin. Bir daha hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Gördüyünüz kimi evimiz çox gözəl təmirlidir. Biz evimizin içindəyik, mənzilimizin içindəyik. 62 kvadratdır, 2 otaqlıdır. Və onu da bildirim ki, ekrandakı nömrələrə müraciət edin. Bütün suallarınızı evlə bağlı, yerləşmə məsələlə bağlı verə bilərsiniz. Xatırladım ki, evimiz Xırdalanda, Megastore-un arxası tərəfdədir. Yəni, yaxşı yerdədir. Əsas yolun yaxınlığındadır. Dayanacağa 5 dəqiqəlik məsafədədir. Deməli, girişdə bizi belə bir gördüyünüz kimi mətbəx sahəsi qarşılayır. Genişdir. Yəni, mən sizə ətraflı təqdim edeyim. Görəsiniz, genişdir. Baxın, hörmətli izləyicilər. Mən sizə evi ətraflı göstərəcəm, mənzilimizi ətraflı göstərəcəm. Deməli, 13 mərtəbəli binanın 3-cü mərtəbəsindədir. Yəni, alqı-satqı sənədləri, sənədləşmə prosesi satıcı tərəfindən olunacaq. Baxın. Mətbəximizdir, genişdir. Yəni, istədiyiniz mətbəx mebelinizi, avadanlıqlarınızı rahatçılıqla yerləşdirə bilərsiniz. Gembol yerdir. Və zövqlə təmir olunub. Sayğaclar var. Bundan əlavə onu da bildirim ki, gördüyünüz evdə yaşayış olmayıb, təmirlidir. Mən sizə indi sanitar qovşağımızı təqdim edeyim. Baxın, hörmətli izləyicilər, belə bir sanitar qovşağımızdır. Genişdir, yəni sanitar qovşağımız. Bir daha bildirim ki, sənədləşmə prosesi satıcı tərəfindən olunur. Evimiz 62 kvadratdır. İndi biz yataq otağına keçəcəyik. Evdə, deməli, gördüyünüz kimi geniş yataq otağı var. Kombi xətləri çəkilib. Sadəcə avadanlığın alıb quraşdırılması qalıb. Yəni, bu otaq... Mən sizə təqdim edeyim ətraflı. Baxın, bu otaq bizdə yataq otağı kimi nəzərdə tutulub. Bu hissəsi gördüyünüz kimi belədir, ayrıca yığılıb. Digər bir hissəsi isə baxın, belə bir geniş sahəsi var. Gün düşən tərəfə də gördüyünüz kimi birinci ışıq düşür həyətdən. Çox rahat gediş-gəliş yeri var. Həyətində böyük parking sahəsi var. Məktəb, bağça, dükan və s. yaşayış obyektlərinə tam yaxın ərazidədir. Hər bir şey var bütün rahatçılıq üçün. Qiyməti də çox münasibdir. Belə bir yer üçün belə bir qiymət həqiqətən də münasibdir. Çünki ev tam təmirlidir, yaşayış olmayıb. Baxın, bu tərəfdən mən sizə koridor sahəmizi təqdim edeyim. Kanalımızdan gəldiyinizi bildirsəniz, xüsusi endirimlər olacaq. Ekrandakı nömrələrə müraciət edin. Bütün suallarınızı qiymətlə bağlı qəlib yerində baxmaq istəsəniz, müraciət edin. Bu bizim zal otağımızda gördüyünüz kimi çox genişdir.
Balkonumuza da çıxış var, balkonu da sizə təqdim edəcəm. Digər tərəfdən mən sizə zalımızı görsədim. Rahatçılıqla mebellərinizi, avadanlıqlarınızı yerləşdirə bilərsiniz. Evimizin qiyməti deməli 49.500, yəni 49.000 yarım azəyənədir, 49.500 azəyənədir. Ekrandakı nömrələri bir daha təkrar edim ki, müraciət edin. Baxın, bu bizim balkon sahəmizdir. Çox genişdir. Bu bizim balkondan olan görünüşümüzdür. Həyətdə bina üçün nəzərdə tutulmuş əlavə su hovuzu var. Yəni su problemi, işıq problemi olmur. Bir daha təkrar edim ki, xırdalanan megastorun arxası tərəfdədir. Genişdir. Ekrandakı nömrələrə müraciət edin. Bundan başqa digər evlərimiz də var. Kanalımıza abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkür edirik.